31 il 102 gündür ki mən bura gəlməmişəm. Bu gün buradayam. Hansı tarixdə zabuqdan çıxmışsınız? 92-ci ilin mayının 16-sında çıxmışam. Mən 16 çıxmışam. Lakin şəhəri işğal olunmamışdı. Çıxdı, sonra buranı işğal elədilər, ondan sonra. Bəli. Allah sizə ömür versin. Allah sizə ömür versin. Harada yaşayırdınız bu illər ərzində? Bu illər ərzində Sarıqayda yaşamışam. Sonra Sumqayıtda yataqxanada yaşamışam. İndi Quba yolunun üstündə fərdi evimiz var. Orada yaşamışam. Artıq vətəndaşsınız. Allah ondan böyük xoşbəxtli ola bilməz. Çox sağ olun. Allah köməyiniz olsun. O Zabuq kəndidə tamamilə yeni görkəm alır. Cənnət yaptınız. Vallahi Allah köməyiniz olsun. Allah razı olsun. Siz dünən gəlmişsiniz. Birinci köçənlərdən. Bəli, bəli. 31 ildən sonra artıq vətəndaşlarımız öz dədə-baba torpaqlarına qayıdır. Bundan böyük xoşbəxtlik ola bilməz. Çox sağ olun. Hamısı sizin sayənizdə olur. Əminəm ki, siz də hər zaman inanırdınız ki, bu gün gələcək. İnşallah. Gəldi. Və sizin sayənizdə. Allah sizə ömür versin. 44 günlük müharibədə siz böyük bir kütləvi informasiya vasitələrində gördüyünüz iş belə. Böyük bir jurnalist ordusunun, böyük bir müxbir ordusunun işidir və hamını öz yerində oturtdunuz. Və bu gün bizim üçün həm də gözəl günlərdən biri ki, Meyrim Apanış bu gün adlıdır. Və biz hamımız, hamılıqla, uzun ömür, can sağlığı arzuluyoruz Meyrim Apanış. Allah ömür versin, əski olmasın. Lakin şəhəri günüdür, 26 avqust seçən eləyir bu gündə. Elədir. Ordumuz Laçın şəhərinə daxil oldu. Daxil oldu. Daxil. Və beləliyə də 26 avqust bundan sonra Laçın şəhərinin günü kimi qeyd olunacaq. Çox sağ olun. Və bütün azad edilmiş şəhərlərimizin şəhər günləri təsis edildi. İnşallah. Mənim fərmanımla növbəti bayram tədbirləri oktyabrın 17-sində Füzuli şəhərində olacaq. İnşallah. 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 İnşallah.